Hər mövsümün öz istirahət növü var. Qış deyəndə də elə ağla qarla əylənmək gəlir. Elə biz də soyuq havada necə əylənmək olar, onu göstərəcəyik. Şah dağda ilin əksər günlərində qar görmək mümkündür. Qışdan zövq almaq üçün ən gözəl məkanlardan biridir desək yanılmarıq. Qarlı yamaclar, təmiz hava və təbiətin enerjisi qışı əsl gözəlliyə çevirir. Eyni zamanda burada insanlar xizək simulyatorlarında da istifadə edə bilərlər. 3 yaşından 65 yaşına qədər insanlar qarın üzərində xizək sürməyi daha yaxşı öyrənirlər. 10 минут катания на симуляторе заменяет Simulyatorda 10 dəqiqə sürmək dağ xizəyində keçən bütöv bir günü əvəz edir. Çünki bu fasiləsiz işləyən bir maşındır. Bunun sayəsində insan texnikanı daha tez mənimsəyir. Dağ xizəyində biz sürürük, sonra dincəlirik, çay içirik. Burada isə yüklənmə daha çoxdur, amma nəticədə daha yüksəkdir. Yəni xizəyi ilk dəfə görən biri üçün 3 gün ərzində hər gün yarım saat məşq etməklə tam şəkildə xizək üzərində dayanmaq və traslardan enmək mümkündür. Şaxtağa gəlmişəm, xizək sürürəm. Belə bir günü buraxmaq istəmirəm. Çox gözəl təəssüratlar olur. Xizəkdən də snowboarda keçmişəm indi. 59 yaşında keçmişəm bura. Keçən il snowboardda 45 plusda birinci yer tutmuşam. Heydər Əliyev kubokunu almışam. Burada qış olsa da soyuğu hiss etmirsən. Fərqli attraksiyonlar, aktiv istirahət və adrenalin insanın ruhunu isindirir. İndi isə biz kanatdayıq. Bir tərəfdən dağların möhtəşəm mənzərəsi, digər tərəfdən isə adrenalin dolu anlar yaşayırıq. Bura təkcə yerli yox, əcnəbi turistlərin də marağını çəkir. Shahdag is really very nice. It's Şahdağ həqiqətən maraqlı yerdir. Otelləri yaxşıdır. Hava da çox gözəldir. Biz bura qarda əylənmək üçün gəlmişik. Qonaqpərvərlik yüksək səviyyədədir. Меня зовут Дастан. Mənim adım Dastandır. Qazaxıstanlıyam. Aktaudan gəlmişəm. İlk dəfədir Şahdağa gəlirik. Burada hər şey gözəldir. Yaxşı istirahət edirik. Hər şey əladır. Mening adım Ramazan. Mənim adım Ramazandır. Burada maraqlı attraksiyonlar var. Kanata minmişəm, xizək sürmüşəm. Şah dağı çox bəyəndim. Mediaturda istirahətlə yanaşı turizm mərkəzinin gələcək planları barədə də məlumat verildi. Növbəti illərdə turistləri bir sıra yeniliklər gözləyir. Bununla yanaşı beynəlxalq yarışların da keçirilməsi nəzərdə tutulub. 2026-cı ilin qış mövsümü ərzində 10 kilometr yeni xizək yamacları və 2800 metr uzunluğunda olan yeni 10 nəfərlik monoqondola tipli kanat yolu fəaliyyət göstərəcək. Beynəlxalq yarışlarla bağlı deyə bilərəm ki, mart ayında Beynəlxalq Xizək və Snowboard Federasiyasının təşkil etdiyi Dünya Kubokunun moğol növü üzrə final mərhələsi məhz Şaxtada keçiriləcək. Bundan əlavə olaraq bildirmək istəyərdim ki, Beynəlxalq Xizək Alpinizmi Federasiyasının təşkil etdiyi Avropa çempionatı və Dünya Kuboku da mart ayının əvvəllərində Şaxtada keçiriləcəkdir. Məlumat üçün bildirək ki, bu il Şahdağ Turizm Mərkəzini 300 min turist ziyarət edib. Onlardan 170 mini otellərdə gecələyib. Mərkəzin genişləndirilməsinin 5-ci mərhələsində 2 lift bazasının və 76 ədəd qar generatorunun quraşdırılması, ümumi uzunluğu 7070 metr olan yeni xizək yamaclarının inşası, həmçinin 150 min kubmetrlik su anbarının tikintisinin və 26 nömrəli kanat xəttinin istifadəyə verilməsi nəzərdə tutulub. Sevinc Əliyeva, Zemfira Rəcəb, Suada Quliyeva.